389 taksiyə məxsus olan Delivery Azərbaycan MMC çatdırılma şirkəti anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidmətinə müraciət edərək Bolt Servis Az MMC barədə şikayət edib. Dövlət xidmət tərəfindən işə baxılmanın nəticəsi olaraq yol verilmiş haqsız rəqabət hallarının qarşısının alınması və aradan qaldırılması məqsədi ilə Bolt Servis Az MMC-yə icrası məcbur olan göstəriş verilib. Haqsız rəqabətə yol verdiyinə görə müəssisə barədə maliyyə sanksiyası tətbiq olunub. Dövlət xidmətinin bu qərarı ilə bağlı Mediapostda iqtisadçı Elçin Rəşid açıqlama verib. Azərbaycanda daha çox bu məmur şirkətlərinin bu iqtisadiyyatın müxtəlif sektorlarında hegemoniyası var və son vaxtlar taksi sektoruna da mətbuatdan izlədiyimizə görə məmur sektorları müdaxilə edibdir və daha çox müdaxilə etmək istəyirlər, yəni sektorda öz payını gücləndirmək istəyirlər və məmur sektoru deməkdir ki, həmin məmurlar ki, bizneslə məşğul olur, həm də hökumətdə işləyirlər və onlar hökumətdə işlədiklərinə görə rəqiblərinə təzyiq göstərə bilirlər. Güman etmək olar ki, bizə ki detallar məlum deyil mətbuatdan, mümkündür ki, burada da Bolt-a, beynəlxalq şirkətə, Azərbaycanda rəqabətli şərtlərlə çalışmaq istəyən bir şirkətə məmurlar həm məmur olaraq, həm də ki, onların şirkətləri tərəfindən şikayət olunaraq, təbii ki, şirkət dəstəyi olaraq ola bilirsin ki, təzyiq göstərdilər ki, onların bazar payı digərlərinin hesabından kiçilsin, digərlərinin böyüməsi hesabından kiçilsin. Onda anti-inhisar və istehlak bazarında dövlət xidməti, əgər bu deyilən ssenaridirsə, onda o inhisarın qarşısını almağa yox, Transfibon birbaşa mandatındadır və bu mandatını çox bərbat şəkildə həyata keçirir, deyək gəlmişən o bir saylarda da. Və yəni o mandatını həyata keçirmək, yəni inhisarın qarşısını almağa yox, əksinə bir məmur şirkətinin güclənməsinə və bazarda rəqabətin pozulmasına həmin niyyətə xidmət edir. Ümumiyyətlə orada nə baş verdiyi deyilmir, Bolt-un orada günahı nədən ibarətdir, o açıqlanmayıbdır. Ona görə məsələ qaranlıq qalır ki, həqiqətən də inhisarçılığın qarşısı alınır dövlət tərəfindən, yoxsa əksinə, hansısa məmur dövlətin deyək ki, rüşvətlərindən istifadə edərək rəqabəti pozur və öz şirkətlərini bazar payına qeyri-rəqabət, ədalətsiz yolla gücləndirməyə çalışır.